El Manny. Burada yaşırsa hə olar. Onu sən gətirməlisən, gəlin gətirməliyik. Ermənistana gedin, buradan gəlin gətirməliyik. Hər halda bir yolla gətirməliyik. Bakı gəlsin İstanbul'a, oradan gətirə bilməliyik. Yox, yəni ən azından yəni onu bura gətirə bilməliyik. Ya Erməni ilə evlənərdin ümumiyyətlə. Mən niyə evlənmirəm, ə qız olsun. Nə olur olsun, qız olsun, nə kişi. Bu söhbət nə yerdədir ki? Eyni millətik də, yəni ən azından Allah bizi eyni yaradı. Нет. Нет, почему? Потому что я армянка. И нация все... превыше нет. Любви? Нет, но в данном случае не могла бы. Родители бы возражали, да? Да. Вы были бы против? Конечно. То есть, если бы они бы любили друг друга и так далее? Они не могли полюбить друг друга, потому что изначально они не могли встретиться. А если бы мы вернулись на 85-е года? Другой разговор. Əgər həmin insan irqçiliyi ya da ki ayrı seçkiliyi eləsə, tutalım desə erməni haqlıdır və ya filan kəs haqlıdır, təbii ki, yəni o əvvəlcədən isə onsuz sevgili olmayacaq. Yox, həmin insan əgər əslində erməni əsli varsa, no, belə baxanda gəlib bu saatları bunun üçün özü də müharibəyə qarşıdırsa və deyirsə ki, bu torpaq Azərbaycanlıdır, təbii ki, biz baxmalıq. Нет. Почему? Ну... Из-за религии? Ну, в целом, как-то просто не сталкивалась и не привлекает. То есть дело не в религии, ну, не в нации? Ну и в религии тоже, в целом, во взглядах. Родители бы возражали, наверное, да? Даже не родители, сама. Сама. А сами вы откуда? Армянка. Армянка. А, вы бы не, то есть конкретно никак? Təbii ki, mən bütün dinlərə qarşı tolerantım. Belə deyək də, sevdiyiniz adamı illər sonra bilsəz, bu erməni əsillidir. Amma Ermənistan heç bir aidiyyəti yoxdur. Başqa ölkədə yaşayır və ya Bakıda yaşayan ermənidir amma. Aha, mən... Ailə qurardınız ona? Təbii ki. Yəni, pis baxmırsan da? Xeyr, xeyr, mən tolerantım elə qarşı. Düşünmürsən, qohumlar, qonşular deyər ki, filan kəs erməni ilə evlənir. Mən başqasının fikrinə görə yaşamıram, axı, həyat mənimdir, mən necə istəyirəm belə yaşamam. Либо вы выйти замуж за него? Да. Несмотря на религию, на нацию? А знаете, откуда я? Из Казахстана. Поэтому без проблем. Родители бы тоже не возражали? Ну да, религия это одна, да, ислам, но нация... А по-вашему я кто? Вы были очень похожи на русскую, если честно. Да, но на самом деле во мне смесь, у меня есть и грузинская, и армянская кровь. А родители бы не возражали? Допустим, ну возражали бы. Да нет, так моя мама армянка. Ну вот, мама бы не возражала? Ну, я, честно говоря, не знаю, на самом деле, какая разница, главное, чтобы человек был хороший. Müəyyən zamandan sonra bilsən ki, sevgilin erməni əsillidir. Ne edersin? Ayrılaram. Niyə? Bəs sevgi? Sevgi, baxır da, qəqə. Yəni, belədir ki, ermənilər düşməmizdir. Yəni, hər dəfə erməni adı gələndə məndə nifrət hiss oyandırır. Orada sevgi falan hamısı uçur gəlir, başqa heç nə qalmır. Amma dəlicəsini sevsən də qızım. Dəlilik yox deyim məndə. Erməni sözün işi beynim üçün erməni olsa.